Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Kəmalə Qaramollayeva oğlunun ad gününü sosial media üzərindən təbrik edib. O, oğlu ilə olan fotolarını Instagram hesabından paylaşaraq bu sözləri yazıb. Canım oğlum, anasının bir dənəsi. Hələ 6 il bundan öncə qucağımda körpə uşaqkən, balaca barmaqlarımla əlimi sıxıb, ana hər zaman yanımda ol ifadəsini, baxışlarımla mənə hiss etdirən o körpə oğlan, nə tez böyüdün, Allah can sağlığı versin, hər zaman yanımda olacağım, yaraşıqlım mənim, 6 yaşın mübarək.